İki dənə arı. Biri o birinci, o biri arını çəkim. Ana arı. Biri balaca bərinə bağırsın. O arıya nə bəhtədə olur? Al, iki dənə arı eyni yerdə. İyi, qızan arısı da iki arısı dinləyir. Təbii arı. Şahine bak onu sen. Nebin çağısına doğru gelirik. Sana bak. Dağlarda. Hamımız. Dalaştırak yoksa calaştırak. Mən calaşdıra bilərəm. Sağ olun. Sağ ol, sağ olun, getdik. Səfərimiz uğurlu olsun. Amin. Ay sağ ol, oradan çıxalım. Şabbas. Güçsəy çəkfincə göndərdi, nə deyirdilər? Deməli, güçsəy şəkil çəkib atıram gəncədəkilərə. Deyir adam dağa gedəndə, Hacıkəndə falan gedəndə güçsək görmürdən, ha? Güçsək görmək üçün belə yerə gəlmək lazımdır. Həqiqətən çox gözəl gözəl. Gəl. Yox, məndə də var amma gəlin dağa çıxaq çək. Orada Rəhməti Firdin Əmgillə gəldik, Sabir Gilnəzadla. Gəldik ora, Məmməd Ayın toyudu eləmi? Orada oynadıq, hə? Orada maşını saxladılar, cəmaat oynadı. Ora Ağcaqız yaylağıdır onda. Hə, Nəbin kasına doğru getdiyimiz yolda. Yolda. Belə yay var. Ağcaqız yaylağına tərəf gedirik. Gedirik indi inşallah. Görək nətərdir. Yolları təmizləyə gedirik daşdan qayadan. Demək olar ki, bu hissənin tamamilə daşı qayasını təmizləmiş. Yola üçün bütün daşlar atmışıq. Bütün daşlar, sarı daşlar. Bax, oralardan tökülür yola. Bax, oralardan nə qədər daş tökülmüşdür. Bax, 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 oradan. Tökülmüşlər, bax, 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 deyək, görsünüz, görsünüz, gəlmişlər bu yolları. Biz də onları təmizlədik. Yol rahatlaşdıq. Rahat inşallah. Gedib çatacaq. Bəb, bəb, bəb. Mural silsiləsi rəngindən bilinir. Şabbaz müəllim, sən coğrafiya üzrə mütəxəssisən, müəllim, sən. De görüm, Dəli dağın hündürlüyü 3616 metrdir elə. Kəlbəcərin iki böyük zirvəsi var. Biri Dəli dağdır, biri də Gamışdağ. Gamışdağ bəs neçədir? 3724. Onda çox güman ki, o dağlardan biri Gamışdağdır. Gamışdağı bilmirəm. Rəngindən də bilinir ki, Murov dağ silsiləsidir. Hə, bu abçam mən neydi eləmi? O rəngindən də orada ki, Həl dağın zirvəsidir. Qar da var, fikir verirsiniz. Hə? Zirvəsidir. Dəli dağın, bax, ən hündür yeridir. Qar da var. Baxın. Gözəl həm yerlilərim, həm kəndlilərim. Bax, o Ağcaqız yaylağı oradan
Maşın yol düşürdü. Eyvah oradan. Düşürdü. Kəlbəcər o dağın dağıdır. Baxasın istiyorsa Kəlbəcər. Murav da görmür. Murav'dan bakanda da Dəli dağın zirvəsi görmür. Gedir indi bak oradan düşer, o qayanın arasından düşer. Həmin kasına tərəf. Chan Shah!